2 fevral Azərbaycan Gənclər Günü münasibətilə 26 yanvar 2 fevral tarixində ölkənin bütün rayon və şəhərlərində müxtəlif istiqamətlərdə tədbirlər keçirilib. Belə tədbirlərdən biri də yanvarın 31-də Azərbaycan Dövlət İqtisad Universitetində Gənclər və İdman Nazirliyi, Dövlət Məşğulluq Agentliyi, Gənclər Fondu və Azərbaycan Dövlət İqtisad Universitetinin birgə təşkilatçılığı ilə keçirilən Gənclərin Kariyera Günüdür. Tədbir gənclərin məşğulluğu və mövcud potensiallarının reallaşdırılmasının təmin edilməsi məqsədi ilə keçirilib. Tədbirdə Gənclər və İdman Nazirinin müavini İndira Hacıyeva, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin rəisi Mustafa Abbasbəyli, Azərbaycan Dövlət İqtisad Universitetinin rektoru Ədalət Muradov və Azərbaycan Respublikası Gənclər Fondunun icraçı direktorunun müavini Qədir Xəlilov iştirak ediblər. Tədbirdə məşğulluq sahəsi ilə bağlı maraqlananlara 700-dən çox vakansiya təklif edilib. Bundan başqa, məşğulluq sahəsində uğurlu olan gənclərlə auditoriya arasında müxtəlif fikir mübadilələri aparılıb.